Comfort Lito. Aktardığın indirim ve fürsel Saliton'dadır. Güçlü performans ve 1 TB yaddaşlı Acer Notebook indi indirimle 769 manata. Notebook'la birlikte Lenovo planşetini ise 18 ayda cemi 79 manata elde edin. Fürsatlara toxun. Telefon 180. Resmi sayt saliton.az. Saliton mağazalar şəbəkəsi, Berk Glukozanın baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrə və Patron Tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Dörd qız atası yorulur əldən, dörd kürəkənin bezib əlindən. Həyat yoldaşı tatlı sayınkan, hər nə baş verir gizlədir onlar. Vay qız atası işdə yüksəlir, hər cür problem başına gəlir. İşte yükselir, her tür problem başına gelir. Dört kız atası. Həh, bu da qutardı. Halaldı Qarabağ klubuna. Bizi yenə sevindirdi. Gedim indi rahat yatım. Siz də yeməyinizi yığışdırın bala, gedin vaxtında yatın. Nene bir gip, spokoynun hocaya baxdı, gedir yatmağa. Göz saat neçədir, bu adam yatır. Bir də ki, yatma bu vaxtı. Səhər tezdəndən o başlandan oyanacaqsan, imkan verməyəcəksən. Yaxşı, yatıb eləmə. Yaxşısı bu da oturaq, hə, təymiş, mama qurban. Papa! Əgər vəzifə adamları tez yatırsa, onda Çingiz də sabahdan 12-dən oyana qalmasın. Qalmasın, yatsın. Hə, nə olar, Çingiz indi dursun, geçsin, biz də ailə oturaq, xəbərlərə baxaq. Xəbərlərə baxaq, xəbərlər məndə. Narahat olmayın, Liboya xəbəri mən sizə verərəm. Ondan sonra bir dənə təzəkkür o çəkiblər, maşinliklərdən. Oturaq hamımız ona baxaq. Maşinliklərdən, maşinliklərdən. Deyəsən, sən həyatını kiməsə danışmışsan, səndən kino çəkiblər. Yaxşı da, niyə elə deyirsən? Mən gedim, qəşək sizə bir çay dəmliyim, təhmiş belə pirojnalar almışam. Qəşək, qəşək, hə, vidadı gətirim, çay içək, kinoya baxaq. Hə, oturarıq qəşək, çay içək, pirojnadan yeyə, kinoya baxarıq. Oy, bu kimdir az? Ay, qapını niyə sındırırsın, adam ki, bir döyü, bir qapını, bir döyü, adam! Ay, qardaş! Bu, oradan gəldi az. Nazı, o nə səs köyüdü? Nə səs? Siz səs işittiniz köyü? Səs yoxdur ki, sənə elə gəldi, ayrı dadı. Bəs çay niyə gətirmədir? Çaya gedin. Çay? Vidadi, saat gör neçədir, hə? Saat neçədir, bu vaxtı çay içəlir, sonra da deyəcəksin ki, mədəm lok-lok eləyir. Lok-lok eləyir, bir dəki sən bunu qoy qırağa, bir dəki qoy qırağa. Tez yatmalısan, sən dura bilmirsən. 5 dəfə səni oyadıram, 3 dəfə də silkələyirəm, buy. Eşitdin, Çingiz? Yatmaq vaxtıdır, dur. Dur sən də yatmağa. Əşi, sən öz dərdimə qal. Mən ləqəbi bəyquş olan, bəybuğun babanın nəvəsiyəm, başa düşdün. Bizim gözümüzdə yıxıyıq da səhərə qədər var belə. Yaxşıdır. Qala bilirik, deyibən. Heç olmasa xəbərlərə baxaq sonra da. Bir mən onu, heç bir xəbərə baxmayacaqsın, bildin nə var? Elə bil ki, bir saatdan bir dünyada nəsə baş verir. Ay ömrüm günüm, ay evimizin yaraşığı, ay bizim əziz atamız. Sənin yuxundan vacib bu dəqiqə. Mənim üçün heç nə yoxdur. Yaxşı, yaxşı, yaxşı. Dur, vidadə. Getdim, yaxşı. Ata gedir. Düz deyir. Qax, ay sağ ol, yuxun şi... Nazı,
Kim olar mı? Gece vakti kim olacak? Işık pulu ancak gece gelip kalktı öyle. Ayakta neyse kulağıma ses geldi. Ha, hiç kese borcumuz yok değil bizim. Sen kalk ben özüm cevabını veririm. Sen niye var? Ben kapıyı özüm açım gör. Özüm açacağım diyeceğim. Ben sen niye var? Ben sen niye açırsan niye kapını özüm açım özüm aç. Ay! Ay! Ay yüzüme bağlanan kaplarını açar Allah'ım ne hoşamsın. Ben deydim karşılayaydım da seni. Yok kaka özüm habersiz geldim ki. Ha. Bazı kuvveler gelmeymişti falan cızıp benim Anne hele deyirsen ki. Öyle evvelce de bir haber eleseydin bir tane vızıf atardım vızıf. Zenge de ihtiyacı yoktu. Donmuş marazilkada etimiz var. Her idadi çıkarlardım donu açılardı bir katletten zaten kızardardım eliyerdim. Ne olmaz. Her şey. Öyle baksız her konağı kisesinden yiyerdim. Ay sağ ol. Gel görüm gel görüm. Ne oldu? Ağamın yediği, verdiği çöreydi ya adamın gücü çarptı. Adam üstüne gelir, adam üstüne gelir. Kalka. Çıkacağım biz, canın sağ olsun. Tek yürekler kırılmasın. Evi yok. Sağ kurban olun. Evinde milyonlar geldi evine. Bir tane arvat gelmedi evine. Az o neçe müddette hiç sımmırdı. Ne oldu sen? Hadi bunu alasın oradan da. Hadi geç içeri görürüm, hadi görürüm. Sağ ol evladım. Gel gel gel. Kurban olun arkadaşlar. Yansın evladım, gel gel gel. Batısını gören kimim? Senin boyunu yere sokum. Bunu o boyda kentten gel. Bunun... Buna neçe iliydi burada dayanıp... Şıka... Bu gözüme girerdi, gözüme. Burada da sardı, ne hiç olmasa. Gelin, gelin. Baba, gelsin, gelsin, atası teze mişkalı olsun, gergiyi tutmalı, canım benim, güzel. Danışma, diyen, diyen. Necə istəyirik ham? Həcə, həcə qanun nəvəsi istirahat edir. Başbaxına qoymuşsan, ay gələn dərimdə. Nə olur? Kefdən nəsə danışırsan, Səsin üç belə çıxır. Soyuqlanmışam. Vuy, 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 oğlun ölsün, oğlun ölsün. Allah eləməsin. Xəbərimiz yoxdur. Səhərdən titirirəm. Evdə də yoxsuz, hayva gələn yoxdur. Qızdırmadan yanır. Nə deyirsən? Qızdırmadan yanır. Hardan bildin? Biri qızdırma ölçürlər, çəkil o tərəfə. Əsəbləşdirmə mənim, dodağı dirəməli sən alına. Arbat yanır, arbat qır qazanındadır, pişirir arbatı. Bu sənə gələn elə qudava geçsin. Amin, amin. Mamamı deyirsən? Ata qudar elə təkcə sənin anındır. Bacımın qaynanasını deyirəm, Zinaidanı. Boş boş danışmayın da. Danışma da danışırsan arvadı dayı da qızışdırırsan istədiyi qalxır axı. Əlikram. Can. Get o qonşu qızı çağır. Gəlsin mənə qulluq etsin. Bu deyikə, bu deyikə. Hara gedirsən, hara gedirsən? Tahirə xanım siz narahat olun. Mən sizin üçün qəşəng çay dəmləyəcəm. Sıralı sağalacaqsınız. Sən əlindən nə gəlir, hə? Nə gəlir? Bir dənə çay süzüb içinə mürəbbə qatmaqdan başqa heç nə. O qız heç olmasa iynə vurar mənə. Vaxtında sənə dedim ki, iynə vurmağı öyrən. Nə var orada? Dörd yerə bölürsən, sağ tərəfdən yuxarı yeri tuşa alırsan, şapalaqladın, iynəni dürtdün, qutardı getdi də. Onu da bacarmır. Siz heç narahat olmayın, çox xahiş edirəm. İndi mən tibb bacısını çağıracağım, qəşən gəlib hər şey nə lazımdırsa eləyəcək. İndi deyəsən mənim qızdırmam qalxacaq. Məni qızışdırır. Sən bilmirsən ki, tibb bacısını çağırdın. Çıxıb gedəndə onun cibinə pul basmaq lazımdır. Gəlir Alikin canından pul çıxsın axı. Hazır bu qonşu valideyn çağırır da gəlib iynə vurub çıxıb rət olub çıxıb getsin də. Gələcəkdə özünə deyir ki, qonşu qızı çağır ki, gəlsin də, mən çağırıram indi. Gəl, Alik. Gəl, qoy, zəhmət olmaz. Bax, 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 tez ol. Ayma, yığ ayaqlar bu. Biraz düzgünlə, Navakainlə, Dimitrol, Analgini yığginlə gözlə məni, canımsan. İçim. İçmə ginəni. Gördün, gecə gəlirəm. Yığ saxla ginən, sən iynələri mənə vurmalı olacaqsan. Bu ancaq elə səni iynələməyi bacarır. Sağ qurban olum, ay qağa. Sağ ol, ay qağa. Nə dərsən? Sağ ol. Danış görüm, kətdə nə var, nə yox? Hər şey yaxşıdır, qağa. Hamısında sağ-salamı var. Belə inəyi doğan, toyuğu yumurtluyan. Hamısı sağ-salam göndər. Sağ olsunlar. Bibi, deyirəm ki, bu sizə mani olursa, mən hələ ki bunu buradan qaldırım. Deyirəm, sən bunu adam elə bilməzdin də bu neçə ildə. Adam olmadı, bala olmayacaq da. Ayıb səndən, ayıb. Onu verənə şükür, bibi.
Qağa, sana neler getirmişim. Belə camış qatı, belə kət yumurtası, belə yuxadan hər şeyden. Sağ ol ay bacı, nə əziyyət çəkirsən. Sən gələndə onsuz da həmişə əli dolu gəlirsən. Özün gəlirsən elə bəsdir də, sağ ol. Bir dəqiqə dayan görmək, bir dəqiqə dayan. Başa düşmədim. Səninkilər gələndə əli dolu gəlir. Nədir mənimkilər gələndə bəlkə əli boş gəlir. Bu payla gəlir, bizimki vayla gəlir. Bu nə demək, David adı? Birini deyəndə heç olmasa bizimkilərdən də. Yaxşıdır, ona gözünü bəsməklə gözlərin töküldü orjuna. Yox, düz deyir də qağa. Bunkularda əli dolu gəlir. Amma nətər gəlirlər. Qardaşın Vidadın qazancını belə ötürürsən, altdan altdan olara. Bu nə qarşı? Onlar da qaymağın yer artıq ürtüğü göndərirlər. Bu nə qarşı? Şuş. Ayşın, hə. Başına dönüm, qağa. Bak. Hə, nə qarşısın? Nə qarşısın, Çingiz? Ehsandı, bala, ehsandı, nə qarşısın? Az, baxdana, baxdana. Çingiz, nə olub? Birazdan yemək yiyəcəsində, biraz döz də. Heyv, sizə yaxşılıq yoxdur. Yoxdur sizə yaxşılıq. Deyirəm, mən fikrimi açıqlayım. Məsələ bundadır ki, mən vidoşdan qabaq bunu yiyirəm ki, nəsə bir şey olsa mənə olsun. Vidoşa olmazı deyirəm. Vidadiyə gələ sağ gəlsin. Ay qağa, bunu haradan tapıbsan, ay qağa? Özləri tapıb. Hayf, hayf səndən, bana hayf, sən nəzakət alan ölsün. Sənin zövqün olmaz, nənə zövqsüzü də oxşadın nəzakətə. Ay bu nəyə oxşur, Təhmirazın qoyunu oxşur. Sən cabın, sirdə səsdə bax, səsdə də bax. Doy, dana, doy. Allah, sən saxla, Allah, sən saxla. Qağa, sən nətər qalırsan bunların içində? Hamısı ac deyir, ac. Başına dönərəm səni, qağa. Camış qatıq. Heç qatıq zat yemiyib, ha? Hə. Səhər-səhər, qağa, bunu qoyublar. Sən də bax gör, kimin qatıqına oxşuyur. Nə bilim? O, diqqətlə bax, dana qalq. Baxıram. Camış qatıqı. Hə. Kifayət mama qızı. Hə, o bilir ki, mən qatıq yəni. Bənə, kifayət mama qızı bunu sənə atıb qoyub. Dedi ki, Vidadi qağam vəsfəyi keçəndə mənim oğlumu yaddan çatmasın. Ay, dağdur, dincəl dana boy. Qağa. Hə. Yuxa. Ağı. Kəpəlisi, qağa, hamısı onlarda pişib. Təhriz saxlayıram, yaxşı eləmiş. Kərt yumurtası, qağa, hamısı, bax. Kim göndərir? Bülbülü. Akif qonşu. Vay, hə, hə, hə. Yardına düşdü. Akif dayı dedi ki, Vidadi qağam vəzifəyə keçəndə məni yaddan çıxartmasın. Ayşə, bir dəqiqə duyanın görümü. Kalxoz bazarını da yığışdır burada. Qatıq buradan gəldi, yumurta buradan getdi. Nə vəzifəyi? Mən başa düşmürəm. Oturandan divan elədirsə, vəzifə, vəzifə. Qız evində toyda oğlanın xəbəri yoxdur. Bütün kəndə səs soraq yayılıb. Nə vəzifə? Nə vəzifə? Səsim tutulub vəzifəmdən. Deyə danışmıram, demirəm. Səsim də tutulub. Ayşın bül. Pay göndərən də sağ olsun, gətirəm də. Amma elə bir xəbər yoxdur axı. Nə vəzifə? Yoxdur. Nə təyyanı? Vəzifəyə keçmirsən? Ay, yox, yox. Ta onda mən bu boyda yolu boş-boşuna gəlmişəm qağa. Hə, boş-boşuna. Heç saat, ta onda gedim. Ay, hara gedirsən, gecən vaxtı? Övmə gedəcəm. Gecəni qal. Yaxşı da qal. Səhər süb tezdən, ala qaranlıqdan yola salaram kəndə gedərsən, narahat olma. Hədi siz də yığışın, yatmaq vaxtı. Elə, yat dayı. Bibin apar otağına. Hə, durun, durun. Gəl, bebe, gəl. Gəl gedək. Durun. Dur. Durun, dayı, durun. Ver, mən getir. Hədi, kət dana, Allah, sağlar. Heç də vaxtımdadır, bu nətlər. Mənə səbimlə oynayır, heç sən. Yaxşı, dayı, dalaq mıyım? Yaxşı, get, get istirahat elə. Eləm, elə. Onu burulsam, bütün də əsəblərimə toxunur, qıçıqlanıram. Əsəblərimə toxunur, mənim də əsəblərimə toxunur. Mənim də əsəbim var, Alik. Xeyr ola ya, xeyr ola, qonşu qız bizim evimizə gəlməlidir, hə? Maman deyən kimi sırazı razılaşırsan. Gəlim qonşu qızı çağırın, nə olub? Yaxşı, gəldim sən deyənə. Onda belə edək. Sabah işə getmirsən, hə? İşdən qal, mamanın iynəsini də vur, dərmanını da ver, xörəyini də pişir qoy qabağına, necədir? Bəs mən nə deyirəm, mən nə deyirəm? Mən də deyirəm ki, tibb bacısını çağırın bizə, mamova iynə vursun da. Mən də deyirəm ki, çağırma da, çağırma. Sənin cibindən getmir ki, Alik, mənim cibindən gedir və pulu mən verirəm. Hə, elə oldu. Sənin cibindən gedən mənim də cibimdən gedir, anar. Bilirsən niyə üçün? Çünki ailə büdcəmiz eynidir. Bir dəfə mən rəsxod edib, səni gəlin gətirdim ki, ondan sonra bu xırda məsələlərdə mən rəsxod eləməyim. Heç nə gəlmir əlindən, heç nə. Oy, oy, rəsxod eləyib. Nəyi rəsxod eləmsən, Əlikram müəllim? Nəyi rəsxod eləmsən, hə? Bir dənə gəlin maşını tutmuşdun, onu da yarım günlük tutmuşdun ki, birdən çox pulun gedər. Hələ toy qutarandan sonra məni əyəqlə aparmaq istəyirmi evimizə, yaxşı ki, mamam var.
Ay kız, restoran evin ağzının içindeydi de. İki adımlıq yolu idi. Köhnə söhbətlərə qayıtmayın. Mən desəm ki, ya, sən gəlin gələndə nəyi cehiz gətirməmişdin? Onda görə söhbət uzansın. Nə həvəng dəsti var idi, nə çömçə gətirmişdin, nə aş süzənin var idi, nə o meyvələri tərəvəzi doğramaq üçün taxta yox idi. Heç nə, iki gündən bir kəsib süfrəni doğram-doğram edirdin. Nəysə, nəysə, bəs salam. Dedim ki, o qız bizə gəlməyəcək. Onda sən də YouTube-a baxıb iynə vurmağı öyrənəcəksən. Demişəm də sənə, dörd yerə bölürsən... Deyirəm sax... ki, deyirəm, bacarmıram. İynə vurmağı bacarmıram. Mən də sənə deyirəm ki, YouTube-a baxıb öyrənəcəksən. Öyrənəcəksən... Qoy divara deyim. Öyrənəcəksən, səs çıxmadı. Səs çıxmadı. Deməli, öyrənməyəcəksən, qız gəlməlidir. Alik! Qız atası. Çingiz, neynirsən sən? Nədə neynirəm? Biz bir glukozanı vermədi, ye sən içəsən. Verdi ki, biz oynayana qədər saxlayasan. Atalar yaxşı deyir. Qızını deyir, qurda bir glukozanda çinə etibar eləməyin. Niyə söyləyim? Çünki tərkibində vitamin C var, maqneziyum var, dəmir var, enerji var. Neynə məliyəm? Artırmaq üçün özüm o ləzzətimi, deməli, mütləq şəkildə içməliyəm. Deyirəm! Mən də içmişəm. Onda get, al, gətir. Mədişka lazım deyil, almasın. Onsuz da bu bir glukozanı təhmiş verdik mənə. Saxla, mən gələndə içərəm. Əssalam. Əri də içir. Təhmişim mənim. Nə fərqim, təhmiş kimindir? Ay, təhmiş, nə oldu? Yemək hazır deyil hələ. Mən yeməyi Çingiz üçün hazırlayıram. Sən niyə soruşsan, başa düşmədim. Onu bilirik. Amma 100% qarğıdalı yağından əldə olunmuş kərə ləzzətli möcüzə yağı nətri bizim həyətə kimi gəldi. Mən də fikirləşdim, indi ətri gözəl olan yeməyin dadı da gözəl olar. Əlbəttə gözəldir. Yaxşı, sən ki belə təriflədin, möcüzə yağın xətrinə bir payda sənə verərəm, apararsan. Amma Çingiz bilməsin. Bilsə nə olacaq ki? Uşaqlar, sizə patron yaguartumları gətirdim. Mən də deyirəm, bayaqdan nə çatmır? Bacışka, biz də bayaqdan mübahisə edirdik ki, futbola baxaq, yoxsa seriala. Bəs nə qərara gəldiniz? Heç nə. Əgər iri dənəli, dadlı, duzlu, patron yaguartumları varsa, fərqi yoxdur. Amma məncə siz multika baxın. Baxaq, balaşqım, gəl multika baxaq. Qız atası serialı reklamlardan sonra davam edir. Ay, Nazı, harada qaldın? Gəldim də, tarağı gətirdim. Bir dəqiqə deyən da, ay, Vidadı bu, qaçı-qaç idman dərs edirəm. Dön mənə bax. Deyirəm ki, Vidadı, bu vəzifə ki var, ha, yaxşı şeydir, amma onun baş hərfini mənə demirsə, istəyirəm ki, özüm tapım. Adı, hərf-bərif deyəcəm, A deyilsə, bu olacaq. Yox. Bu da deyil, C-di, D, Yox. E, Yox. E, Ay, Nazı, Ay, Nazı, N, Ay, Nazı, da bu 32 hərifdən biri olacaq. Ay, 32 ömrümdən getdi, bu birini de. Sən belə bir hərifdə mən deyərəm, amma indi tələsirəm, gedim sonra deyərəm. Mən də tələsirəm, lotereya pulunu verməliyəm. Nazı, lotereya pulu verəcək. Yaxşı, yaxşı. Aha, ay, sağ ol, ay, sağ ol, bana iki dənə, ikinizdə. Getdim, Nazı. Niyə? Hə, nə oldu? Bu getdi lotereya. Hə. Bəs sənin sümbül bacının sındırdığı şqafı kim düzətdirəcək? Qom-qonşu gəlir, eləyir, deyəcək, pa, iki mərtəbəli villa, həyat baca, sınıq şqaf. Nazı. Bacın. Əvvəla o şqafın qapısı çoxdan sınmışdı, bəlkə də elə sən sındırmışdın. Mən sın... İkinciyə qalan yerdə, onu bir sən bilirsən, bir də mən. Sən deməsən, heç kəs bilməz ki, onu mənim bacım sındırıb. Disal... Mənə? Bir dəqiqə dayan. Sən 100% sümbülə demirsən, vəzifəyə gedəcəksən, özdə ona demirsən hansı vəzifədir. Belə eləmək, sabah bütün nəsil burada belə eləyəcək, düzələcək. Hədim olsun, hə, olsun, yox, nəsə gözə gələcəksən. Gözə, göz səni yıxacaq. Hə, deyirəm, göz bircə bizim nəsildədir, göz bircə bizim tayfadadır. Hə, getdim. Ay, çabanız xeyir olsun. Dünyanın ən yaxşı atası. Vedrə ilə gətirərdim də suyu. Sağ ol, qızım, çox sağ ol. Ayma, suyu gətirdim ki, papağın arxasıca atım, qoy vəzifəyə gedən yolu uğurlu olsun. Sağ ol, bala, mən gedirəm, sən də suya sarsın. Bir dəqiqə dayan da, az ki, keç bu tərəfə görməyir, atımdan işim var. Hə, nə, nə? Şqaf! Hə! Usta pulu! Hə, yaxşı. Bacın sındıran! Hala, bax, bax, yüzü də. Ol, nə, usta, bir ilqar evdə hansı günə qalıb ki, gedib çağıracam, hansı şqafdı gəlib iki dəqiqə düzəldəcək. Bəs salam, kürəkən görən işə görə də ona pulu verəsi görəm ki, ki, sağ olun, mən getdim, sən suya sarsın. Yaxşı. Bura.
Ay, mən oldu? Boğulsan. Az, boğazım qurudu. Boğazım qurudu. Al, saxla bunu. Sən qudurmuşsan 2 litre. O, sən ağzın da var danışmağa 2 litre. Açıram indi, vidadi, açmaya açdım. Sən öz başınasan, mənim yerimə qərar versin. Az, İlqar nə vaxtda şkaf düzəldən olur, hə? Az düzəldən idin özünü düzəldərdi, əyrə ayaqlarını düzəldərdi, boş beynini düzəldərdi. Ay, sən bilirsən ki, İlqar yaxşı bacarırdı bel işləri, hə? O, bizi işə yaramaz kürəkənlər, heç nə bacarır. Sənlə mən sonra varam, sənlə mən sonra varam. Açdım, ay, bir daha, gəl, gəl, kömək elə buna. Az, gəl, gəl. Buna bak, sındı, dağıldı. Nöş, iş vaxtı durub çıxıb gəlmirsən bura. Alik, mən bugün vabşi işə getməmişəm, sənə xəbərim var. Oy, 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 ürəyimə damam başıma gəlir də demək ki, işdən çıxmışsan ha. Məni ağlar günə qoyarsan, evimiz yıxılar. Evimizdə olmasa, sənin o qardırobun yaman günə qalar. Alik, sən mənim qardırobuma görə heç narahat olma. Mən işləməsəm belə, mənim ən az bir il qardırobumu doldurmaq üçün paltarlara pulum var. Bəh, bəh, bəxtəvər oğlun qızı. Mama, inəsə olub? Hə, deyil, ona görə gəlmişəm də. Nə olub, mama, ya? Heç nə olmayıb, Alik, sakitdən. Ürəyim düşdü, lox, həbər. Hə, işə getmədim ki, qalım Tahirə xanıma qulluq eləyim xəstədə axı. Sağ olsun, Tahirə xanım, çox sağ olsun. Çox sağ olsun, Tahirə xanım. Zəng elədi qonşu qıza ki, gəlsin o qulluq eləsin, mənim qulluq eləməyimi bəyənmir. Heç sənə sözüm yoxdur Tahirə Qələndərovna. Buna bax, xəstə olanda da arvad, bu qonşu qızı var yanı sayaqlayır. Buna nə deyir? Baba, mənsiz keçinə bilmirlər. Əl eləyir, çağırır məni, gözlə burada gəlirəm. Kim çağırır, Alik səni? Ay, gözlə də. Buyurun. Yenə aradan çıxdı, ye. Ay, sağ ol. Gönəlir, vidadı çıxdı, getdi. Deyirəm, sənin də daha burada işin yoxdur, ay, sümbil. Elə, o güllü çiçəkli çarığını da giyin, o zəmbilini də götür. Haradan gəlmirsən? Ay, sağ ol, evə, kəndinə qayıt. Yaxşı? Az, nəzakar. Bilsə nə var? Qardaşımın evidir. Qardaşım yoxdur, balaları buradadır. Nə vaxt istədim gələcəm, nə vaxt istədim gedəcəm. Özümdür. Boy, bibi! Nə var? Nətən xoq? Çəkin, kişi xeylaqsa bu. Bibişka kişi xeylağı deyil, balaşqamdır. Balaşqası. Ay, mədir. Həcəm. Mən maman sağa qurban qadan anamaz. Deyirəm, ikisi bir boyda gəzən gözəl görmüşdük, bilirik. Amma ikisi bir dam altı yaşatsək görməmişdik. Az nətən tapışmısınız? Maman sağa qurbanız. Nətərsən? Maman sağa qurban. Bibişka, üzrə baxan kim bilinir ki, bu saat mamulyanın arxasınca nəsə danışmısan? Balaşqa, biz nəyə Bibişkanın üzrünə baxırıq ki? Baxmayaq ki, heç nədə bilinməsin də, nə var ya orada? Səbuhi qadana. Hə? Səni bilmirəm, bala. Amma mədiş, sənin o sağlamlığın üçün bu anan var, yazıq ilan vurmuş. O sənin uşaq vaxtı sağlam olmağın üçün hər səhər yazıq qardaşından qırtdığı pullar var, o pulları neçə illərdə yığıb üstə qoysan, inan ki, şəhəri mərkəzində ən azından, bala, iki dənə beş otaqlı ev alarsan. Nə oldu sən, gör kim uşaq dünyaya gəlmişdi, bu sapa sağlam. İndi bilmirəm, birdən-birə nə oldu bu uşaq, indi nə olsun ki, bir iki dəfə əlimdən təpəs üstə yerə deyib, belə 5-6 dəfə üzü qoyulub. Bilmirəm, bala, nə oldu buna, mən bilmədim. Bilmiş ki, onları boş verə, sən bizə başqa bir işdə kömək al. Biz necə eləyək ki, bir günə varlanaq. Necə eləyək onu, Bibişka? Hədi, soruşdu, imkan ver, cavab verin. Bala, bu mümkün olan şey döyülür. Birdən-birə varlanmaq olmur. Yox, elə ola bilər ki, birdən-birə varlanmaq üçün gərək ərəb şeyx olasan. Balaşqam. Onda biz gedək, Papulya vəzifəyə gedənə qədər nə inirsə eləyə varlanaq. Gedək, babaşqa. Sağ ol, Bibişka. Sağ ol, Bibişka. İçsən öləsin, dirsəmi keçirəcəm uğruna. Bu şey nə dedi? Vidadiyə vəzifə verilir. Ay, işsiyana gedən deyiləmi? Az, nəzakət!
Pardon. Bileci konservatı bileci. Bağıştay bacı, üstümde hırda pulum yoktu. Senden pul isteyen oldu ay kız. Hayda. Fransızca bilmirsen, dinen bilmirəm de. Daha ne bile özündən sözler uydurursan. Eynən senin indi dediğin bu cümleni indiki kimi yadımdadır. Hayat yoldaşın Çingiz menden pul isteyen de demişti. Hala tercümesinde soruşmuştum, ne demişti mene? Demişti, sen o yaraşıqlı hayat yoldaşın canı mene bir manat pul ver. Ay yazık. Çingiz onu sənə bilirsən niye öyrədirdi? Niye? Sənin o evində, eşiyində tapılmayan ərim var. Adi dərgin çöllərdə, ellərdə yaşayan ilqarın. Hər dildə ağız aça bilsin. Bir dilənsin, qarına çörək pulu qazansın. Qarının doyursun. Bildiyin ağlın öz ərvə getməsini. Çingiz bu evdə müdür kimi yaşayır. O siz sizi burada nökər kimi yaşayırsınız. Bir qarın çörəyə işləyirsiniz. Nedir? Nəsə maraqlı, nəsə danışmışsınız. Mamaya da danışın Gülsün. Danış. Ha? Danış mamaya, danış. Bu kız, bu sen kızım. Mənə deyir ki... Nedir? Deyir ki, Çingizlə sən bu evde nökərsiz bir qarın çörəyə qalırsın. Nazım ama əsəbdən gülürəm. Gülürəm ki, ağlamayayım da gülməyim ağlamağımı boğsun. Elin üzündə qaldı. Aa, az indi belə qoyacağım, elimin izi var, belə üzündə qalacaq. Sən... Ay, sən... Az, sən utanmırsan. Neçə bayram səndən böyük deyə? Az, sən doğulanda bu boydaydın, sənə böyük bacım baxırdı. Az, sən heç sağ salamat doğulmayaydın. Sağ salamat... Ay, sən... Sən... Öz dərdim. Az, sən də bəs də ahovu döyə üstümə. Yığışdır özünü səndə. Eşinin görün, ne deyirəm? Mən sizin bebeğinizi yola sala bilmədim. Soruş, niyə? Niyə, Ayma? Sənin o başı boş bacım var, Mədinə. Onun o başı boş əri, əyax, o əri var, sən bu iki barajka qayıtdınan ki, ato vəsvəyə gedir. Bir-bir və deyir ki, bəs sənin qardaşın Vidadi vəsvəyə gedir. Az, ay, bu vəsvəyə gedir. Az deyiləsi söz deyil. Yarmadın da, sən bu qızlarından yarmadın. Məndən başqa. Səndən başqa bu kuxnanın vəziyyəti nədir? Ged işdə də, sən ərin anı bəs, şıqaf düzəldirdi bəs. Ged çağır da. Ayman, gedin baxım görüm. Sabirşa, Sabirşa. Hə? Mama ilə danışdım telefonda. Hə? Deyirəm ki, Sabirşa, Qaragün, sənə görə işə getməyib, qalıb ki, sənə qulluğunda diyansın. Sən də getmirsən, qonşu qızı Valiyanı çağırmışsan. Niyə görə? Deyir, Sabirşa mənə qulluq eləyə bilmir ki, mən neyiniyim? Necə indi qulluq eləyə bilmir ya, Alik? Qulluq eləmək necə olur ya, Alik? Mənim niyə səsimi çıxardırsan burada? Qulluq eləmək necə olur? Çay istədi, çay dəmlərini gətirdim, qoydum qabağına, içmədi. O kəklik 30-suz içmir. 60-lu kəklik odur. Mixey, limon, zəncəfil. Hə də, Alik, hamısını 60-da içmədi. Neşfili. Sonra dərman gətirdim, dərmanı da atmadı ki, hikkəsindən atmaz. Danışdın, o sənin əlindən dərman alıb içər, elə bilər ki, sən ona zəhər verirsən. Ya da elə bilib ki, o arıqlama dərmanlarından vermirsən ona, qorxub ki, birdən bağırsaqlarında sürüşmə olar. Bir dənə əvvəlili umaç pişirib qoymadın ne qabağına ye. Nə oldu ya Alik, nə oldu? Bütün problemlər məndə oldu. Mən neyinim ya, sənin maman kaprizlidir, məni bəyənmir. Kaprizlidir, kaprizlidir. Elə o vaxt səni də güclə bəyəndirmişdim mamaya. Yavaş danış qızım. Ha Alik, güclə bəyəndirmişdin. Yaxşı Alik, sən indi dua elə ki, bu söhbətdən sonra mənim mamam səni bəyənsin. Yaxşı? O nə deməkdir? Elə o bəyəndirən vaxtındır indi məni. Ay qız, Sabirşa. Həmişə mənim belə yalanlı yerimdən vurur çıxıb gedir də. Hələ bunu belə sıxsaq, gedir hələ görək. İlqar. Can qəlbim. Bax, bayaq səni papıya pəhpəhlə tərifləmişəm. Şqafı tez düzəlt ki, qoy dilim uzun olsun. Ürəyim qurban, dilin uzun olsa sallanacaq, balaca yaxşı dilə. Öldük gülməkdən. Sarıfat yeri deyildi, görüm düzəldə biləcəksən, şqafı gücün çatacaq. Sağlığımı görüm elə, özüm də şqaf kimi oğlanım. Nə var ki burada? Ay, şqaf kimi oğlan. Az belə dur görüm, şqafın vəziyyəti necədir? Deməli, Nəzakət xala, hal-hazırda şiqafın vəziyyəti qeyri-stabildir. Reanimasiyadadır. Özünə gələn kimi dərhal sizi məlumatlandıracam. Narahat olmayın. Nə deyir az bu? Ələ salır məni bu. Ay, yoxa demək istəyir ki, bu dəqiqə şiqafı düzəldib sizə təhvil verəcəm. Narahat olmayın.
Sənin sümbül bibin buradadır deyə mən susuram. Səsgü olmasın. Bir daş altta, bir daş üstdə. Burada bir qırğın olsa bütün kənd biləcək. Amma mən bilirəm. Bibin gedəndən sonra kimi reanimasiyalıq eləyəcəm. Bunu mən dolamağına... Amma yazıq, ya şqaf düzəldir burada. Mədrənin səsidir. Mənim üç çağırır o. Hə, sən çağırır. Başı boş gəlib yenə. Geç, mən buradayım. Hə? Qız atası. Əhvalından hiss edirəm ki, Sabişanın əlindən əsərləşib gəlmirsən nəsə almağa. Ay, bilam, Sabişə işdə, evin işindən gücündən yoruluram, Ona görə gəldim ki, bir dənə qabiyyan maşını alaq. Mənim sənə xəbərim var. Hə. Şad xəbər. Nə? Salitonda ürəyi açan ən gözəl hədiyəli kampaniyalar başlayıb. Fərqi yoxdur. Nağd və ya hissəli alışla Beko qabiyyan alanlar, blender, mikser, toster, elektrikli çaydan, kofe maşını kimi hər evə lazımlı mətbəx avadanlığından birini hədiyə aparacaqlar. Necədir? Bak, əlayı, bak, nə vaxt Salitona gəlirəm, ürəyim açılır da. Can, salam Səbişə. Alik, səni sevdiyin toyu qızartmasını hazırlamışam. Qarına bax. Bəs bu hansı sosudur, təzə almışsan? Hə, bu bizim süfrənin paprika sosudur. Macar mətbəxinin ən vacib ədviyyatlarından olan paprikanı bizim süfrə sos halında təqdim eləyir. Yeməyə qat, ağzını da dəyişsin. Ailəmim. Sağ olsun bizim süfrə. Həm cürbəcür soslar ilə yeməklərimizə, həm də ağzımıza, damağımıza dad qatır. Nuş olsun. Mədiş, mama zəng eləmişdi. Dedi ki, tez yeməklər hazırlayım, süfrə açıb papa ilə gəlirik. Bacışqa, niyə narahatsan ki? İstanbul lahmacunu zəng eləyin, nə istəsə gətirsinlər. Doğrudan, zəng elə, amma mamaya demə ya, deyərsən gözümüz pişirmişik. Çox dadlıdır, çox ləzzətlidir. Deyirəm, Ev yeməklərinin dadı tamı bir başqadır də. Biz hazırlamamışıq ki, İstanbul lahmacuna zəng eləyib sifariş verdik, onlar gətirdilər. Dözmədin də, dedin axıram. Onda sağ olsun İstanbul lahmacun. Sağ ol, əlbəttə sağ olsun. Təhmiş. Deyirəm, adamlərində imkan ola. Və götürəsən bu balışların üzərinə yazdırasan ki, Vəy nəhsinin balışı, deyibən! Heç kim buna toxunmasın, əl vurmasın. Yaxşı fikir deyə Çingiz. Bax, sən nə vaxt müdür olacaqsan, maaş alacaqsan, ha? Mən də balışları üstünə yazdıracam ki, müdür arvazının balışı, heç kim əl vurmasın. Deyirəm, sağ olsun, Suzani Baku tekstil. Bax, istəyir balış olsun, istəyir süfrə olsun, pərdə olsun, xalça olsun, geyim olsun, ümumiyyətlə parçaya aid nə varsa, hamısının üstünə istədiyin yazını, istədiyin şəkli çap edib verirlər. Onda sən Suzani Baku tekstildən sifarişini ver, mən də gedim pul qazanmağa. Qız atası serialı reklamlardan sonra davam edir. Ay, Mədiş, Asqız mənə gizlangaç oynayır, haradasan bu? Mamulya! Çıx da bu, nə olub? Buradayım, Mamulya. Gözlərimi yox, sənə sürprizim var. Yaxşı da bir sürp... Belə. Yox, Mamulya, gözlərimi. Yaxşı ikisini də yundum, mama qurban. Nə olub ki, nəsə almışsınız mənə? Aşqam, aşqam. Nə olub, ürəyim partda daha sez elə. Nədir o elə? Məni hara parsa qıdığım gəlir, deyim əmələ. Gözlə, Mamulya. Da-da-da-dam. Açın. Aç gözlərim, Mamulya. Sabuhudur bu. Sən niyə bu viddəsən ki, nə olub? Mamulya, sən təbrik edirəm mən. Bax. Asıl edəyim partladı, ad günüm də deyil, deyim ki. Nə olub ki? Mamulya, sən bu gündən... Ərəb şeyxinin qaynanaş qasısan. Vəsfə verdilər buna, hə? Şeyx olub mənim oğlum. Biraz anlat, biləsi. Başa düşmədim nədir. Bax, Mamulya. Can. Qonşuda, qoxumda, subay qız var, Mamulya. Tanıdıqlarımın arasında var, yenə amma başa düşmədim nə məsələdir, nədir ki? Mamulya, bugündən balaşqım axı Ərəb şeyx olub. Məndən əlavə üç arvad da ala bilər. Bir təyə görmə, əri əxları, nə düşmüsən ortadan, fırana-fırana qalsın, bir dəqiqə rəyin görüm. Bu üç arvad alacaq, sən nəyə sevinirsən ki? Mamulya, dörd arvada olanda işlərim asanlaşacaq da. Sənin elə başın elə ora qədər işləyir, başın elə ora qədər işləyir. Bura gələ, mən bir şey anlamadım.
bu deyir deyir, sənə nə gəlib ki, mənim qızımın üstünə sən əlavə bir neçə arvad almaq istəyirsən. Sən buna baxa bilmirsən, o əlavə arvada necə baxacaqsan? Sənin başın işləyir, sənin başın işləyir, çəkin görür. Yazıq qardaşım, yazıq qardaşım. Gecəsini gündüzünə qatıb, nə əziyyətlə, nə zülümlə pulu qazanır. Evinçdə dörd qız, dörd kürəkən, hələ ölmüş arvadı demirəm. Bir-bir həyət bacaya baxmır. Hayır, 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 Az hele utanmır değil mi? Utanmır. Ben sen öylese bunu sen bilmem. Eleme, eleme. Eleme. Hapsi! Ben bırak ya. Az öldürdü bunu. Vay öldürdü bunu. Yazık Balaşka. İndi dört arvat dul kalacak. Vay kız hele bir kelim pet atadı. Bəxtəvər. Al kız senin de başı var. Al şu hele deme. İndi gördün? Gördün ben neler çekirəm bunlardan? Aa, bu da deyir ki, belə deyir, elədir. Az onun başı işləyir. Hər arvad ikisi də başı boş şeydir. Böyrəyin ağrıdır, hə? Az o dünən yediyini bugün unutur. Səhədə gəlib deyir ki, vidadı vəzifəyə gedir. Az haradadır mənim də o bəxt vidadı vəzifəyə getsin? Az nazakət, mən nə bilim, mən nə vaxtı bunu görmürəm. Dedim bəlkə, malicə zad alıb başlayalım. Haa, malicə alacaq hələ, bəlkə... Səbiş. Baba. Nə olub? Bibi. Nə olub? Az dayan, dara. Anam nəzakət olsun. Anam nəzakət olsun. Baba, niyə ağlayırsan? Nə olub? Alik. Tahirə. Tahirə, qaynanasın deyir Tahirə. Tanıyıram da deyən görəm. Nə olub? Tahirə xanım xəstələnib. Dedim ki, qalın mən sənə qulluq edim. Fərin, az qışqırmış olsun. Razı olmadı ki, mama, razı olmadı. Niyə? Dedi ki, qonşu qız gəlsin. Validən deyir, validən. Az dayan, dara. Evində xəbəri yoxdur, qonşularda xəbəri var. Az denən, denən, sən denən. Təsəvvür eləyirsiniz də, qonşu qız üstümə gətirmək nə deməkdir? Azana nardan gəlmək. Niyə? Azana nar, az anan ömrü boyu oğucumuzun içində gəzdirmişik, ey biz. Məni? Az bizim ocağa gəlində nəyə oxşuyurdu? Mən? Qara tikan idi, 47 kilo. Qara tikan, qurmuş göyərdi. İnanırsan, vidadın çörəyinə ağ gürə çıxdı. Buna baxın, mənə deyirik. Az nə gün idi, qara zırtıq. Hardan biləcək? Sən narahat olma. Tut bunu. Gidəyəti belə. Sənin sümbül maman ölmür. Hə, düz deyirsən, düz deyirsən. Gelin həll eləyəcəm. Düz deyirsən, bibi sən də, eləməli sən də. Az, bura gəlirsiniz nəyə? Hə, bir zəmbilin içində bir balon qatıq gətirsən, üç dənə də limon gətirsən ki, mən qardaşımın balalarına dəyməyə gəlmişəm. Qardaşımın balalarına bax, bu cür dəyməlisən. Dörd qız böyütmək bilirsən nə deməkdir? Dörd bəlan, dörd dərd deməkdir. Birinin dərdi ilə maraqlanırsan, niyə mənim qolum qonşum yanında səsimi çıxardırsan, hə? Git, öyrən. Bilsin, maraqlan, Tahirənin yerində otuzdur, gör nədir, nə deyil, oradan da, hay, hay, get, marş, haradan gəlmişsən ora. Kəndinə qayıt, kəndinə. Az, yox, qız vaxtı da səyidi bu, bunu bilirdik də qapıya gedəndə, yazıq qardaşım. Da bu dərəcəsini bilmirdi. Yəni bu basa-basa sən iki dəqiqə sözlərini də soxdun, bu belə dedin mi? Bildikdə da deyincə, get sən həyəti belə. Maman ölmür, mən həll eləyəcəm. Daha zəmbilimi götürüm, sən get, zəmbilimi götürüm, gəl. Əli kiram! Amma müqayyət ol ginəndə, arvadı öldürdün ki, aaa! Ona bax, fəqərələri Gülbəhar Şükürlünün qarmolu kimi açılır, bağlanır, açılır, bağlanır. Nətər oldu? Qoy biraz nəfəsimi dərim. Sən bir aboroqda belə qeyşəm uvacaq, anadan gəlmə olasın. Lazım dur. Bax, soğuk dəyməm də keçdi, bədənimdən də su gedir. Qızdırmam da düşüb. Eləmi? Sağ ol, hə. Qızdırman küçdü, Tahirə. Hə. Ay, sağ ol. İndi mən el eləyəcəm ki, sənin təziyin qalxar. Buy. Az, Tahirə, sənə uşaq əmanət eləmişik. Az, bu uşaq yəsiz zatdır, buna gün versin, şıx vermirsiniz. Deyirəm sana, Tahirə, bir də sizdən maaş şikayət gələ var, ha. Toba deyirəm, ölənlərin ölənlərinin gör haqqı. Ərim mərəm. Gecə ilə də olsa kətdən gələrəm. Az buna görsən, az bu nədir ki? Tova deyirəm sağ, Tahirə, 3 kiloluq balonu sağ elə bir banka qoyaram ki... Gətirəndə bankanı boş gətirmə, bibisi. İçində qatıq da olsun. Alik,
Heç qatxın yeri idi. Hı? Ah, Səbinə. Can, can bibişka. Səndəki o fərasətsiz mamam var. Ha, əlinə heç bir iş gəlməyən nəzakət. Bax, mən razı. Ondan öyrənə bilmədiklərini, mən mamandan öyrən ki, sabah da üstündə qonşudan qız gətirməsinlər. Fah, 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 sabah da sənə bir şey olanda, qulaqlara qurğuşun məni çağırır sümbül bibisi. Özüm önüm keçi piyinən, qoyun piyini qarışdırıb səni bir masaj edeyim ki, bir də xəstələnməyəsin. Bəs də gülüş eləmə. Belə farasatın vardı, ananı dirçəldəydin dana, qalıb qonşu qızların əlində. Piyli idi, öyli idi. Nəysə. Sümbül. Sənə baxanda nəzakətə min şükür. Az o heç olmasa gəlirdi, iki kəlmə zəhərin töküb gedirdi. Sən mənə od qoydun, od, axırıma çıxdın. Hələ bu harasıdır ki, Tahirə? Az hələ sən inən qabaqdadır, hələ sən inə vuracam, hələ inən qabaqdadır. Mənim inəmin qabağında inan ki, nəzakətin o zəhəri var, sabal gələcək. Nəsə, dur, mən yola sal, yol istəyəm. Sənin qadalarımı alaram, mən bir dənə öpüm sən. Ay, yerə, qız uşağın yəmək, hələ mən qucaqlayan olmayıb. Şeylə, dur, qaranlığa düşməyim, həyəcanlandım, heç olar. Dur, yola sal, bir də ki, qulağında sırq elə, ha? Can, nəyi? Bu, elə-belə qız da ölür. Bilirəm, canımdır mənim. Ə, yaxşı, ə. Nə olur? Ə. Arabada bir böyükçü yoxdur. Bu, elə-belə kişinin qızı döyür. Bilirəm. Bu, vidadə kişinin qızıdır. Bilirəm də. Vidadəyə layıq bax qızı, bilir elə. Özdə, belə vidadəcimə mənim canım da qurban. Biz nəsirləmə onun xətrini çox istəyirik. Hamız ona qurban olasın. Özdə bu yaxınlarda vidadəcim, xeyirli olsun, vəzifəyə gedir. Təryanım, az səviş, az vidadə vəzifəyə gedir. Nəzakət! Ay, nəzakət! Nəzakət! Az, az vidadə vəzifəyə girməyini mənə gizlədirsiniz. Ay! Bibi. Ədi nədir? Ay, Bibi. Ha! Olar söz deyim. Ədi çözündə. Deyirəm, Bibi, deyəsən sən də ilk dəfədir bu gün yalanla qarşılaşırsan, divan! Əsəbləşmirsən, düzdür. Hə? Bəli. Vidadın vəzifə girməyini sən də bilirdin. Əməli kətdə biyabır eləmişsiniz, damadı xalqın içində. Ay! Bibi. Sən belə də, sən onları ver mənə, hə? Ha. Mən də gedin, elə vidadını bu vəzifəyə qoyan adam var, Tamirlan müəllim. O ilə məsələni xırırıb qutarsın, getsin, deyibə. Hə? Bəli. Sarı bir şey. Hə? Mən sənə güvənirəm, ha? Hə, nədir? Sən niyə kövrəlirsin? Ay, ay, nə oldu? Ay, ay, kişi xaylası, nə ağlamı, pis oluram. Necə dedim? Sarı bir şey. O bizim. Mən sənə? Nə edirsən? Hə, güvənirəm, hə, nə? Çoxdandır. Mənim qulaqlarım bu sözləri eşitmir ki, kimsə mənə güdənir. Dur! Dur, yeri. Aha, gözün üstündədir. Az, nəzakət! Az, səni söhbətin qutarmayıb. Ədin, nədir? Kimsə? Ay, ay! Ay, kimsə? Ay, kimsə? İlqar, İlqar, mənəm, İlqar, narahat olmayın. Kim? Kimsən, nəsən? İlqar, İlqar da mənə, Nərmişin yoldaşı. Sağ qurban olum, ay Allah. Ay Allah, sağ qurban olum. Camatın kürəkəni nazirliyin qapısından çıxır. Arvadı ölmüş vidadə qağamın kürəkəni şıqafdan. Sən orada nə əzirsən? Özümə paltar seçirdim. Xaraba səylərdən doludur dana, yazıq qardaşım. Yazıq, başındakın çıxartlarına üstümüzə gələtsən, tatlalıyasın bizi. Söhdüzə əldi şıqaf. Yeri.
ölsün, Vidadi. Sən nə güz arandasan, ay, sən nə güz arandasan, ay, arvadın ölsün, Vidadi. Sümbül. Ay Sümbül. Day dur da, da ne oturmuşsan? Yeri çıkıyor ev ve şeyi ver. Sen ne soruşacak da ne? Sen ne soruşacak? Kardeşimin evindeyim. Özüm ne vaxt bilirim onu da giderim. Bunlar kardeşimin vəzifəyə keçməsini mənlə gizlədirlər. Azadla dırnağın arasına girmək deyirik. Qoy kardeşim gəlsin, hamısını üzümə desin, özümə başa salsın. Qoy gəlsin kardeşim. Mama, mənə elə baxma, məndən qıq çıxmayıb. Bay, Vidaş vəzifəyə gedir. Heç mənə xəbərim yox idi. Kim deyil Vidaşı vəzifəyə qoyduran? Qoyan vəzifəyə. Qağa. Buyur, Vidadi. Ne olub sənə? Papa, sən niyə qıpqırmızı olmuşsan? Məni yenə biabır elədiniz. Tamirlan müəllim zəng elədi. Dedi, bu nədir? Pay adıyla göndərmişsən. Bacın, sən Sümbül, sən. Az, sən bizim evə lol salarsan. Sən mi xətti olsan başdan ayağa? Az, o boyda kişi bu boyda şey yaparalar. Nazır, payın azı çox olmaz, problem payda dövür. Nədədir bəs? Problem ondadır ki, payı Çingiz aparıb. Yuxanın yarısını yeyib. Yumurtaları dəyişib, yerinə peçatlı yumurtalar qoyub, qatınlı qaymağın hamısını çivirləyib. O da deyir, bu nədir, dolamışsın məni. Uy, mədənə yara çıxsın, Çingiz, mədənə yara... Nəysə, bu alə söhbətləri mən qarışmıyım. Elə? Hə, gedim evimə. Dur, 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 geçsən yaxşıdır, sən dünəndən getməliydin elə. Yoxluq elə bilərsən. Çingiz, nə oldu? Çingiz. Tok vurdu sən. Tok vurdu məni. Yox, əli tok edir. Səni tok yox, nəzakət mama, o dünyaya aparacaq. O dünyaya yola salacaq. Mama, bir qatığa görə, bir... Sus! Sən nə qatıq? Ay, Bəriz, gəl. Ha, ben de diyelim buna yiyirmiş ağzından çıkan ama. Hele böyle şey olmamış doğru. Hele böyle şey olmamış. Pardon. Blajı konservatı blakı. O özünü, o bədənin ilki öcüyürdək. Şaklama bu dedəmi. Çox fırlama başıma ağrı, bu nədir? Öpməyin. Git, sən öləsən. Kızı elə deyil. Dört kız böyütmüş həmə, dört kız. Pörsünü pörünü pör. Az yox, kız vaxtı da səydi bu. Saliton Mağazalar Şəbəkəsi, Berk Glukozanın baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrə və Patron Tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı.